SSRİ xalq artisti Vasili Lanavoy 88 yaşında dünyasını dəyişib. Bir qaz axşam aza istinadən xəbər verir ki, mərhumun vəfatı ilə bağlı Moskva meri Sergey Sobyanın şəxsi Instagram hesabında paylaşım edib. Kədərli xəbər gəldi. Böyük sənətkar, xalqın sevimli aktyoru Vasili Simyonoviç Lanavoy vəfat edib, deyə o paylaşımına yazıb. Vasili Lanavoy yanvarın 2-sində koronavirus diaqnozu ilə xəstəxanaya aparılıb. 28-ci gecə isə halı qəflətən pisləşib və reanimasiya şöbəsinə yerləşdirilib. Qeyd edək ki, aktyor 1934-cü ildə yanvarın 16-sında Moskvada dünyaya gəlib. Kariyerası boyunca Ali Parusa, Voyna İmir, Aftser, Anna İ Komandir kimi ekran işlərində yadda qalan obrazları yaradıb.